Prezident İlham Əliyev avqustun 3-də İtaliyanın Leonardo şirkətinin direktorlar şurasının sədri Stefano Pantecorvo-nu qəbul edib. Stefano Pantecorvo İtaliya Respublikası Nazirlər Şurasının sədri Giorgio Meloni və Müdafiə Naziri Guido Crosetto-nun salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi. Onun da salamlarını İtaliya Nazirlər Şurasının sədrinə və Müdafiə Nazirinə çatdırmağı xahiş etdi. Görüşdə Azərbaycanla İtaliya arasında səmərəli tərəfdaşlığa əsaslanan ikitərəfli münasibətlərin müxtəlif sahələrdə uğurla inkişaf etdiyi bildirildi. Hərbi və mülki sahələrdə dünyanın ən qabaqcıl şirkətlərindən biri olan Leonardo şirkəti ilə əməkdaşlıq məsələləri müzakirə olundu. Qeyd edək ki, İtaliyanın müdafiə məhsulları istehsal edən ən böyük şirkəti olan Leonardo-nun mülki sektorda da maraqlı texnologiyaları, o cümlədən Smart City texnologiyası, süni pek istehsalı və aerokosmik xidmətlər, böyük şəhərlərin nəqliyyat sistemlərinin idarə edilməsi də var. Şirkətin rəhbər şəxsləri bu sahələrdə də ölkəmizə faydalı ola biləcək əməkdaşlıqla bağlı təşəbbüslərini ifadə etdilər.